Az gəldik, çox gəldik, dərə təpə düz gəldik. Gəlib çıxdıq Respublikanın əməkdar artisti Mətanət İskəndərlinin istirahət elədiyi bağın qarşısına. Beləliklə dostlar, həftənin cümə günü saatlar 21.15-i göstərir. Doğma, baxdıqca baxılan ATV-də bağ mövsümü başladı. Murad bu dəfə Mətanət İskəndərlinin bağında qonaq oldu. Bu xanım sən nəyindir? Mənə. Şuna ne diyorsun sen? Emektar artist atasıyla duet okudu. Yarın gidip tek kalmışam. Müğənni hamıdan gizlettiği oğlunu ilk dəfə bağ mövsümündə üzə çıxartdı. Allahdan gizlin deyil, bəndədən nə gizlin olsun. Mənim bir dənə də oğlum var. Gəlini ondan niyə üzr istədi? Qormursun. Üzr istəyirəm, bilmədim. Vasif Məhərrəmli və şairə Cığat Eldən şiir değişməsi. Səni yaddaşımdan çıxarmaq üçün hər gün yalvarıram ulu dərgah. Gülüm, sənə heyran oldum. Minin yüzün arasında özün getdin, məni qoydun odun közün arasında. Qonaqlarımızdan canlı ifalar. Mənim adım Əşk, sevgimdən doydun. Mənim adım... Bir-birindən maraqlı qonaqlar birazdan bağ mövsümündə. Başları istirahətə yaman qarışıb, qapını açan yoxdur. Bir də döyək. Geldim. Ay, nə səbirsizsiniz siz. Valla, buyurun, bu günləşsin üçün. Çox sağ olun, xoş gəlmişsiniz. Həmşə istirahətdə, həmşə xoş günlərə gələk, həmşə xoş istirahətə gələk. Siz, hər zaman siz gələsiniz. Çox sağ olun, şükür alın. Qapını çox bək döymədik. Yox, yaxşı eləyirsiniz. Fikirləşdim ki, maşallah, əzəmətli bir yerdir, eşitməzsiniz, ona görə dedim bir möhkəm döyür. Yaxşı elədiniz, elə bağ evin qapısını belə döyərlər də. Gedək nəvələrin yanına, nəvələrdir. Hə, nəvələrdir. Allah saxlasın. Üşüyürsən? Görürüm. Ay, üşüyür, bu üşüyür. Adın nədir? Yuxlan. Ne? Yuxlan. Neçə yaşın var? Bir yaşım. Dört göstərib, bir deyirsən. Allah saxlasın. Kimdir, bax, o xanım kimdir? Çəpəncəm. Nəyin? Çəpəncə. Onlar mənə çəpəncə deyirlər də, bilirsiniz. Çəpəncə nə deməkdir? Nə deməkdir çəpəncə? Adı necə oldu, necə deyil? Ruhlan. Ruhlan, Allah saxlasın. Adı Ruhlandı. Sən deyil, sən də gəl. Ruhlandı adı. Bu stil Ruhlandı. Saçımız adı necə uzadıqsa. Sənin adın nədir? Tuncay. Neçə yaşın var? 9. O xanım sən nəyindir? Nənəm. Sən nə deyəsin? Çəpəncə. Mən sən nənənəm. Nəyinəm sənin? Tək elə hamının nənəsi, belə qəşək ola. Dedi, bay, indi düz dedi. Böyük anam. Hə, ay, sağ ol. Nəvələrlə dincəlirsiniz yoxsa? Ay, bunlarla dincəlmək olar, nə danışırsınız? Həmişə deyirəm, daha qoymayacağım gəlsinlər yanıma. Çox incidirlər məni. Amma yenə də deyirəm, sonra deyib, biraz keçir deyirəm, yoxa qoy gəlsinlər. Özünüz xoşdursun sobuzda istirahət eləmək yoxsa? Xoşdayıram, hə, üzürəm. Üzüb eləyə bilirsiniz. Hə, vaxt da buradasınız. Bu bağ elə demək olar, elə bizimki sayılır. Mənim elə bir gəlinim uzaq qohumlarının bağıdır. Öz bağınız deyil. Hə, öz bağım deyil. Öz bağınız olacaq mı? Ya qismət, inşallah. Hər zaman bizə dəstək olan sosial media tərəfdaşlarımız var. ATV Az, Milli Az, Axşam Az və eyni zamanda ATV Official HD səhifəsi var Instagramda. Bu sosial media dəstəkçilərimiz xəbər tutsunlar ki, bax, bu bağ Mətanət İskəndərlinin bağı deyil. Gəlininin, qohumlarının bağıdır. Yoxdurlar burada. Aha, burada yoxdurlar. Heç, demək olar ki, burada heç olmurlar. Elə, demək olar, elə çox vaxt gəlir oğlum, gəlinim, nəvələrim burada dincəlirlər çox vaxtı. Mən elə vaxt tapanda gəlirəm. Mən elə bir Türkiyədə dincəldim. Qızımı Ülkərin bilirsiniz də, Ülkər Türkiyədədir. Getdim Türkiyədə yaşayır. Hə, Türkiyədə yaşayır. Antalya'da yaşayır. Elə orada dincəldim elə. Həm daim orada yaşayırlar. Ora gəlin köçürdə. Möhtəşəm yerə gəlin köçürüb. Əladır. Bugün gələcək. Artıq burada Ülkər. Gələcək, Ülkər də gələcək. Gəldi, hə. Mətanət İskəndərlinin qızı Ülkər də bugün bizlə olacaq.
Bizə bir samovar qalaya bilərsiniz. Hər şey sizə qurbandır, ona deməkdir. Siz mənim əziz qonaqlarımsınız. Sizin üçün belə gözəl bir dənə belə kababçı gətirmişəm. Bir dənə quzu sizin üçün kəstirmişəm. Gözəl bir quzu, Allah qoysa. Qəşəng plov da var, qəşəng yarpaq dolması da var. Allah hamının süfrəsini bol eləsin. Rejissorumuzun, operatorlarımızın üzü gülür. Uşaqlar, bugün buradan kökəri gələcəksiniz. Bakıda bir nömrəli, bunu tanıyırlar, Rafiq. Bir nömrəli kebabçıdır. Barmaqlarını yalayarsan bunu, Rafiq. Yeyəndən sonra barmaqlarımızı yalayacaq, yoxsa yox? Hə. Nə pişirəcəksiniz bizim üçün bugün? Ümumiyyətikə. O birləri özümüz eləmişik. O birləri özümüz. Bacım, mən birgə mən eləmişəm. Yapaq dolmasıdır. Buradadır mı bacınız? Buradadır, içərdədirlər hamısı. Bu da ki, mənim qohumumdur, mənim atamın dayısı oğludur. Adınız necədir? Məşədi. Məşədi İlham. Məşədi İlham, laf yaxşı. Mətanət xanımla necə yola getməyə asan çıxətdir? Belə də. Belə də. Belə də, məni yavaş verən çox yaxşı xanım deyir. Çox ailəsinə qarşı, hamısı onun xalqını istəyir. Samavarla məşğul olaq, yoxsa nəvə üşür? Yenə getdin, girdin suya. Qoy, mən onda bunu qoy, gedim. Çəkin, belə qadrları başqa verilişdə görməyəcəksiniz, əziz tamaşaçılar. Bu kişi mənim. Tapın görə kim ola bilər? Valla, nə deyim ki? Əminiz ola bilər, dayınız ola bilər. Bəs niyə ağlınıza gəlmir ki, bu atamdır mənim? Yəni, adətən məşhur adamlar atalarını göstərmirlər. Niyə göstərmirlər? Bu cür kişinin adam göstərməz. Adım Məhəmməd Əli. Məhəmməd Əli. Bu cür gözəl kişini kim göstərməz ki? Maşallah. Qorxuram ki, efirdə görüb kişini bir də gördünüz. Siz onu gözlərdə tamaşa eləyin. Ala gözlü atam mənim. Bir dənə mahnı oxuyacam. Ala gözlü atam mənim. İnşallah oxuyarsınız. Mətanət xanımla münasibətlər yaxşıdır mı? Gözəl day. Fəxr edirəm mənə qızımla. Bu orada dostları edir, bu orada mürəmləri edir. Həmiş sənə fəxr edirmiş, həmi iyi deyirəm. Sənə qurban olurum. Allah həmcə siz meyirman eləsin. Siz hələ bilmirsiniz, nə istedadları var onun. Oxuya bilirsiniz. Mən elə demək olar ki, çox qəzəlləri ondan öyrənirəm. Oxumağınız azıq var. Hələ bugün siz üçün oxuyacaq hələ. Özü də keçib, təsəvvür, mənim atam o sovetlər dövründə əmək qəhrəmanı olub. Zeynəb xanım Xanlarovanın evində də işləmişsiniz də, deyəsən. Rəşid Beybutov. Şixayli Qurbanov. Şixayli Qurbanov. Qızı da Nigar xanım. Yoldaşımla toya gedirik. Qızıl saatini də itdi. Deməli, anam qızıl saatini itirib. Gəldi Şixayli Qurbanovın arvadı. Ay, Məhməd qardaş, nə üç belə bir kefsən? Dedim, eşin uşaqlar, dedi, yaş arvadı qızın sağını götürmək, özü də gəlirliyiydi. Getdi, aldı, ondan da yaxşı məhcud, dedi, gəl, apar, arabda pişirmişsən. Sənin bacın ölməyib, dedi. Samavara od salmışam, samavara od salmışam, İstəkana qənd salmışam, İstəkana qənd salmışam, Yarım gedib tək qalmışam, Yarım gedib tək qalmışam, Yarı məndən barışdırın, Onu məndən barışdırın, Samavarı alışdırın, Maşa verim qarışdırın, Maşa verim qarışdırın, Yarım məndən küsüb gedib, Yarım məndən küsüb gedir, Onu məndən barışdırın, Onu məndən barışdırın, barışdırın. Mətanət xanım, qapı döyülür. Mən özüm dəvət eləmişəm. Öz ürəyim istəyən insanlardır. Canıma yaxın. Sizlərin də inanıram ki, ürəyinizcə olacaq, atamın da ürəyicə olacaq. Bir hələ sizə bir dənə sual desin, atamdan gedə-gedə. Mənim atam anamla evlənəndə anamın olub 14 yaşı. Ay, maşallah. Atamın da olub neçə? 17. 17, 18. Mən həmişə deyirəm. Oğlum, hara tələsirdiniz? Atam qoca idi, dayı.
Hə, Allah rəhmət eləsin. Dedi ki, məcburən. Hə, məcburən. Nə məcburən? Ay balam, mənim yaşlarımın nə vaxtım deyildi axı. Sonra anamı gördü, ürəyi getdi. Anam, anam, məcburən. Kim ağlayıb dalmış anam. İki gün ağladı sizdən ötürü ki, mənə o qədər gözəl olub ki, atamı görən kimi vurulub atamda. Mən ona görə deyirəm də, iş məhəbbətdən yaranmışam. Mən onların iş evladıyam. Can, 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 gör kim gəldi, canım mənim, Samir. Xoş gördü, ay Samir. Xoş gəlsə sən, nə var, nə yox, həmişə sən gələsən. Gələn ayaqlarım var olsun, ay Samir. Həsiyyəti var, gözəl insan, dost qədri bilən. Amma ondan bir dənə deyək. Allah ona can sağlığı versin. Sən biləsən bir dənə onun necə ailəsi var. Özündən nur təkilini görmürsən. Sən amara, amara, bir gözəl xanımdır, bir gözəl xanım. Gözəl evlatları var ki, Allah səni xoşbəxt edir. Özü də gözəl, əbəsi də. Gəlin, qonağı qapıda bağlı. Mən çox şəd oldum. Çox sağ ol, çox sağ ol. Bəyəni dolu gəlmətdir. Şirinliydi də, şirinliyi, yəni belə. Samir özü şirin müəllidir. Çox sağ ol. Şirin insandı. Həm dostluqda, həm də sənətdə belə üzə düşmüş kimi demirəm. Samir xoş gəlmiş. Həmişə sən gələsən. Həmişə sən gələsən. Mən çox şad olum, mənim əziz qardaşım. Mən doğrudan, yəni siz sözünüzə qüvvət, o deyir, üzə görənlik olmasın. Mən sözün əsl mənasında Mətanət xanımı o qədər biz sevirik ki, o qədər ürəyi təmizdir, o qədər ürəyi genişdir, o qədər səmimi insandır. Və mən inandırım ki, çox əfsus ki, bizim sənət cəmiyyəsində belə insanlarımızın sayı azdır və demək olar ki, yox dərəcəsindədir. Və nə yaxşı ki, varsınız Mətanət xanım. Demək, toydaydıq. Mən orada birinci dəfə dayını gördüm. Mən elə bildim ki, doğrudan Mətanət xanımın ya böyük qardaşıdır, ya da ki... Görürsə... Mətanət xanım deyəndə ki, mənim atam pöt-pöt-pöt gözləyəm. Maşallah, maşallah. Mən də dedim, yəqin əmsü, dayısı, yəni... Maşallah. Bu gümrahlığın, sağlamlığın da səbəbkəri o xanımdır. Ay, Murad, qoy bir dənə mən... Yox, qoy bir dənə danışım da sənə. Deməli, bayaqları sən eşitmədin də. Ona görə qapını gec açdıq. Elə ağzımız qızışıb söhbətə, bir də gördüm qapı sınır. Deməli, mənim atam evlənəndə, Samir, atamın olub 17 yaşı. Təsəvvür elə, anam da kənd qızı, dağ qızı da, gözəl qız, bu da gözəl cavan, gör nə olub. İndi bu gör nə təri olub da. Təsəvvür elə, bunlar da ki, bir-birini görməyiblər. Toyda deyiblər, bir göstərin, görün bu qızdır, mənim kimi alıblar mənə üçün. Deyiblər, bu qızdır, anam da gözəl, sarışın da, belə ürəyi gəlir. Birazdan Mətanət xanım da anasını görəcək. Təsəvvür elə, deyir, o qədər sevindim ki, cibimdə nə pulum var idi, deyir, tökdüm, deyir, hamısını, musikçilərin qabağına. Deyir ki, pulsuz qaldım, yol pulum olmadı, deyir. Necə qayıtdınız? Siyəzənə gəldim, ağa tapdım oradan, qonaqlar var. Siyəzənə, deməli, dağ küçüdən Siyəzənə qədər piyada gəlib. Sol düzəldəkmi, Mətanət xanım? Düzəldək. Gəlin, stol düzəldək. Bəs kebab çəkməsin atam biraz sonucu. Çəksin, siz də stol düzəldin onda. Hə, yaxşı. Ulduzlar bu verilişdə öz bağlarında qonaq qarşılayırlar, özləri stol hazırlayırlar. Bu verilişdə hər şey səmimi də olduğu kimidir. Ona görə də baxmağa davam edin. Artıq musiqiçilərimiz öz yerini tutublar. Samir Piriyev artıq özünə yeni məşğuliyyət tapıb. Zəhmət olmasa çəkin, əziz operatorlarımız. Mətanət xanım. Bu da balaca Mətiş. Deyə gəldi. Adı Mətanətdir bunu. Allah saxlasın. Mətiş. Mətiş. Oğlun nə bənizdir, qız nə bənizdir? Oğul, oğul. Ay, maşallah. Kərimin uşaqlardır bunlar. Allah saxlasın. Stolu harada quraq? Harada quraq stolu? Harada yaxşı? Harada evi istəyir. Harada qursaq yaxşı? Mən bir ev yəsi olaraq. Məsələn. Getdik. Hələ belə bağ mövsüm olmamışdı. Bayaqdan çalışırıq, işləyirik. Sağ olsun bizim yaradıcı və texniki heyətimiz. Bax, bu cür möhtəşəm işıqlandırma eləyiblər. Kameralar qurublar. Texniki cəhətdən möhtəşəm olacaq bugün hər şey. Və eyni zamanda qonaqlarımız da yaxşıdır, çalışqandılar. Gördüyünüz kimi stolzat gətirirlər. Çalışırlar ki, hər şey mükəmməl olsun. Ona görə bağ mövsümündə qalın. Amma reklamlara keçirik. Reklamlardan sonra Mətanət İskəndərlinin anası və atasından özəl etiraflar olacaq. Kanalı heç ara dəyişmirsiniz, istilər də sizi qorxutmasın. Çünki bizlə sərin olacaq. Reklamlar reklamlardan sonra bir yerdəyik.
Müğənni hamıdan gizlətdiyi oğlunu ilk dəfə bağ mövsümündə üzə çıxartdı. Allahdan gizlin deyil, bəndədən nə gizlin olsun. Mənim bir dənə də oğlum var. Gəlini ondan niyə üzr istədi? Üzrləşdirdim. Qormursun. Üzr istəyirəm, bilmədim. Vasif Məhərrəmli və şairə Cığat Eldən şeir dəyişməsi. Səni yaddaşımdan çıxarmaq üçün hər gün yalvarıram. Ulu dərgah. Gülüm, sənə heyran oldum. Minin yüzün arasında özün getdin, məni qoydun odun közün arasında. Qonaqlarımızdan canlı ifalar. Mənim adım eşq, sevgimdən doydun. Mənim adım... Bir-birindən maraqlı qonaqlar birazdan bağ mövsümündə. Mətən xan, sizi çox yormuruq. Yorulmursan deyəndə ki, mənim səbrim çatmır da, məsəl üçün. Bayaqdan çağırıram, gəlib, gəlin xanım gəlib çıxmır. Normal həyatda da belə tez-tez çağıranda gəlməyəndə nə edirsiniz siz? Nə edirəm? Əsəbləşib eləyirsiniz? Əsəbləşirəm. Mənim həm səbirliyəm, amma belə şeylərdə çox səbirsizəm. Salam əleyküm, yorulmayasınız, necəsiniz? Bayaq eşitdim, kulistə deyirsiniz, çəkilmək istəmirəm. Niyə? Nə bilim, mən çox xoşlamıram efirdə olmağı, sevmirəm. Antalya'da vəziyyət yaxşıdır. Yaxşıdır. Nə yaxşı gəlmişsiniz? Elə mamamı görməyə. İlin günün bu vaxtı heç kim gəlmir orada. Axı mənim burada dəyərlim var, axı mənim burada ürəyim var. Demək eləyim Mətanət xanıma. Gəlin orada qıskandı. Təsəvvür elə ki, qızını qıcaqladım, mən qaldım. Gələk qabları çıxart. Çalmamışsın. Hə, şeydir, qulaq az. Bayaqdan çağırır, gəlmirsiniz, əsəbləşdirirsiniz Mətanət xanımı. Əsəbləşdirirəm. Qorxmursunuz? Can, can. Milyonların qarşısında üzr istəyir sizdən. Belə gəlindən kim incəyər? Mətanət xanım, mənim bir təklifim var. Sami deyəcək, babam, mən bura işləməyə gəlmişəm. Yox, yox, onu qaldan. Gəlin yanıma Mətanət xanım. Gəlin, gəlin, qoy bunlar işləsin. Bunlar sizə gəl. Mən istəyirəm ki, bir ifa eləyəsiniz verilişimizin musiqili məqamına başlayaq. Elə. Sonra da asta-asta digər sənətçi dostlarınız gəlsin. Mən oxuyuq. Hə, hə,
Mətəli xan, təşəkkür edirəm bu ifayəyə görə. Bir saatdır bu anahtarı, ne qardaşıyım Ali? Respublikan əməkdar artisti Vasif Məhərrəmli bizimlə. Canım mənim, xoş gəldin, asarım mənim. Asarım mənim. Biz bayaqdan buradayıq, gəlib, kəlbi yadırmışsa, gətir ki, üzgür edəndir, üzgür edəndirsən. Kəlbi yadırmışsa, Vasif şəkəbdir o heç. Yox, mən açıq deyim. Doğrudan kebab çəkə bilirsən. Yox. Biz müğənnələrin əlindən. Oxumaqdan başqa etsən. Yox, hər şeyləri. Amma bir şey deyim, mən etiraf edirəm. Bax, bilirsən, baxır mən. Bax, məsələn, mən, məsəl üçün, o, çox yumurtamı var. Onları bacarmıram. Bax, başqa bütün yeməkləri. Bir dənə kebab çəkməyi də bacarmıram. Bax, indi masin dərəsə bacarmıram. Ev təmir eləmədən, əlimə o şifat edirlər, Azərbaycanını bilmirəm nədə, onu almışam, bir evi üzərimə götürüb 90-cı illərdə, zaman səninlə də cavab edin, təmir eləmişəm. Yəni, onu məsələn... Nə qədər aldım? Aldım da, indi vat, nəsə aldım? Ən yaxşı nə, yaxşı pişirə bilirsən yeməklərdən. Əmək başındayım lan biz. Deyim sənə də, çox gözəl, yüksək səviyyədə, qəşəng. Duzu, siyotu yerində qaynaq verəm. Çünki bu vasifi, yerinə baxsı, onun elə usaqlı kimi, elə bir kitab elə bağlısı kimi. Onun əlini ağdan qaraya qoymaq. Yox, mən ümumiyyətlə mətbəx işini bilmirəm. Siz oradan gələndə görəsiniz. Mən mətbəx işində sıfıram. Leyla deyir ki, bu anmalı da olur. Ona görə uşaq buldu, yox mu? Baxın, çəkin onu, dünya trendi. Vasif Məhərrəmlidə, bağ mövsümündə. Siz burada kebab çəkin. Samir, gedək bir canlı oxuyaq. Nüsrəl. Gedək, gəlin. Əli, gəl məndə. Hələ həm öz işi var. Hələ həm öz işi var. Mən oxumaq işinə baxıram. İndi efrə gedəndən sonra küsəcək var. Ya, dedim özünə, dedim, bəri başdan dedim ki, sən kebab çəkirdin. Yəni, belə söhbətlər var. Nə oxuyacaqsan? Küsməz var, küsməz, nə küsəcək. Nə oxuyacaqsan bizim üçün? Valla, nə oxuyub, bir... Bir nənə rəhmətli Qasan dayalı, belə dəmkeş. Biri gəldi, papaq, biri gəldi, nə bilim, tərəkəmə. Baxdı, görüm, çox deyir, hala siz çox, mən deyib, tək. Filiyirəm, bəxt özə nə çıxdı, nə çıxdı, çıxdı. Nə sözüm olsun, oxuyuram indi, nə gəlsə oxuyacaq. Sevgilim, seyrəki xax, burda gəl ilk baharı. Gül açıb qəlbimizin ən şirin arzular. Ana, anadır arzuları her zaman Tarkaman Qarabağ. Anadır, anadır arzuları her zaman Tarkaman Qarabağ. Sevgilim seyre çıxar, burada gəlik bahar. Sevgilim seyre çıxar, burada gəlik bahar. Gün açıb qəlbimizin əşirin arzular. Gün açıb qəlbimizin əşirin arzular. Come on.
kapı dalında, gözüm kaldı halında. Durma kapı acı katel. Durma kapı dalında, gözüm kaldı halında. Hadi güzel yar, hadi karatel, hadi cıgatel. Canım benim, hoş gelmişsin. Cıgatelim benim, cıgatelim benim. Canım benim, güzel ceyran. He? Hoş geldin. Hoş geldin. Hoş geldin. Can benim Rafım gelip, Rauf Mehmetov gelip. Sağ olun. Bir dakika, bir dakika. Bir dənə mən sizə bir sir açım. Buyurun. Allahdan gizlin deyil, bəndədən nə gizlin olsun. Geçtəz açılır da hər şeyin üstü. Mənim bir dənə də oğlum var. Mən sizə baxdacan onu deməmişdim. Özəki Samir, bura gəl. Özə səni oxşayır. Topuş, topuş. Nədən misin sən? Ay Allah. Siz belə səhv eləməzdiniz. Süzən oğlu. Dəvət eləyək. Oğlunuzu yəni o. Hə. İndi qoy tamaşaçıları, qoy qonaqları çox intizarda. Qoy buyur. Qoy mənim oğlum gəlsin. Gəl. Gəlsin. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Bu benim. Buna etraf edin. Mənəv oğlumdur. Ekskluziv olarak. Gəncədə. Gəncədə. Mənim Gəncədəki oğlumdur. Mən bu mənim dedim də da mənəv oğlum. Necə başa çıxır? Əla. Doğma Gəncədən gəlib Rövşən. Gəlin eyləşəyin. Gelişimde adet eləmişəm. Bütün gözəl, göyçək nənələrin hamısının üzündən öpürəm. Dayı mənim bağışlasın. Nənə sənə öpür. Can, çox sağ olun. Adı nədir nənəmizin? Həqiqət xanım. Həqiqət. Nətərsizik? Yaxşısız. Yaxşısız, çox sağ olun. Mətanət xanımla necədir vəziyyət? Əla, ana ilə bala necə olar? Cavanlıqda bir şıltaqlıq eləyib sizi incitməyib ki, Mətanət xanım? Yox, uşaqlıqda necə uşaqlar nadinclik deməzdim, belə də kaprizlər azmaz olub, belə. Bayaq kişi deyir ki, mən evlənəndə xanımın 14, mənim 17 yaşım var idi. Düzdür, düzdür. Niyə o yaşda evlənmişsiniz? Böyüklərimiz, məsləhət babam. Mənə düzünü deyin, nə olar indi 14 yaşında ailə quranda, kişini sevirdinizmi? O dövrdə belə sevmək oldu. Yəni ki, böyüklər məsləhət bilib, 14 yaşında uşaq nə sevgi, nə sevgi. Yaxşı, kişini 14 yaşında ərə gəlib nə vaxt sevdin? Həmişə, həmişə. Həmişə nətər. Deyir də, mən özüm bir də onların məktublarını tapmışam. Atam deməli o... Onlar nə vaxt məktublaşırlar 14 yaşında evlənibsə? Yox, deyən də danışım sizə. Mənim atıb, təsəvvür edin, mən tapmışam onların məktublarını. Necə məktub? Atam sezona gedirdi, yadıva gəlirdi o vaxtı. O vaxtı Sibirəzada, Sibir deyirdilər də, sezona gedirdi. Bir də qəsən aylarla, 6 ay, 7 ay, 8 ay qalırdı orada. Mənim anam da ona məktub yazırdı, o anama yazıb, bir məktublaşırdılar ki, bir sözlər. Şehir yazırdın mı xanıma, ay dayı? Bəli, bəli, yazdım. Yazında qalanı var. Yağaçdı. Telefonla. O vaxtı telefon yox idi, telefon danışırdıq. Telefonla danışırdıq. Qovmurdun mu ki, kişi gedər Sibirə orada Rus xanım zat tapar özünə? O elə sahib deyil. Yoxsa gözünü elə qorxutmuşdun ki, eşkimiz daha... Yox, qorxutmaq yox, onu içində olmayıb, içində olmuş olsaydı. Can, təbii ki, bunlar zarafatdır. Həqiqət anam, qızınızın oxuduğu mahnılardan hansı daha çox xoşunuza gəlir? Hamısı mahnıları xoş deyirəm, amma o solma gülümü çox sevirəm. Deyirsən, yadına düşürəmmi heç? Deyirsən, yadına düşürəmmi heç? Sən mənim yadımda həmişə varsan. Açılıb solmayan gülüm, çiçəyim, təbiyyət könlümdə bir ilk baharsan. Deyirsən, yadına düşürəmmi heç? Yadımın qəribə bir yaddaşı var. Səni düşündükcə yanaqlarıma gözümdən süzülən yaş yağışı var. Deyirsən, yadına düşürəm mi heç? Güzgüyə baxıram, səni görürəm. Gözümə köçmüsən sən həmişəlik. Özgəyə baxıram, səni görürəm. Deyirsən, yadına düşürəm mi heç?
Çıxart bu sualı yadından, daha səni yaddaşımdan çıxarmaq üçün hər gün, hər gün yalvarıram ulu dərgaha, hər gün yalvarıram ulu dərgaha. Gülüm, sənə heyran oldum, minin yüzün arasında. Özün getdin, məni qoydun, odun közün arasında. Mənə payın qəm olubdu, neynim oda kəm olubdu. Gözəlliyin cəm olubdu, qaşla gözün arasında. İçdim eşqin şərabını, çəkdim onun əzabını. Vurğuna yox cavabını, dedin sözün arasında. Mən gəlmişəm sizə qonaq, ceyran mənə bax, bax. Bişir mənə bir qay qanaq, maral mənə bax, bax. Mən gəlmişəm sizə ceyran mənə bax, bax. Bişir mənə bir qay qanaq, maral mənə bax, bax. Ceyran mənə bax, bax. Xumar oldum, xumar oldum, xumar oldum, xumar. Da bugün öyle bir gündü ki, herkesin ömrüne yazılan bir gündü. O da nedendi? Çünkü Mətanət xanımın o təmiz aurasından. Mətanət həqiqətən səmimi adamdı. Səmimi insandı. Ona göre onun oxuduğu mahnılar var. Ha. O mahnıların özünde bir səmimiyyət var. Həm də mən Mətanəti bir de niyə görə çox istəyirəm? Hamı bilir ki, mənim həyatda, yəni günün bugününə qədər istədiyim tək bir müğənni olub. O da Zeynəb Xanlarova. Yəni o mənim canımdır, həyatımdır. Yəni onda mən ilham alıb mahnılar yazmışam. Və o niyə çox istəyirəm? Mətanət həmişə deyir ki, mən Zeynəb xanıma baxım müğənni olmuşam. Kim ki deyir ki, mən Zeynəb xanımı çox istəyirəm, mən də onu çox istəyirəm. Nə gözəl. Bilmirəm, bilmirəm, bilmirəm nədən getmir qulağımdan Zeynəbin səsi. Məni ofsunlayıb körpəliyimdən. Bu da yaradanın bir möcüzəsi, getmir qulağımdan Zeynəbin səsi. Zeynəbi kim sevmir? Mən dəmirçi qızıyam. Bu sinə də dəmirçi körüyüdür. Bu sinə nə boşalmaz, nə qutarmaz. Allah mənə bu cürə belə bir istedad verib. Qoy bir cədənə də bunu deyim. Deyirəm, fərqimiz çox fərq içində fərqsizik. Fərqimiz yox, fərd içində fərd bizik. Bir anadan doğulmamış əkizik. Bu sevginin adı nədir? Bilmirəm. Bu sevginin adı yup-yumur mətişim. Çox sağ olun. Alqışa çıxartıq xanımım.
asırlardır yalnızım. Bəh, bəh, bəh. Pişmanım alın yazım. Bir öfkeye mahkum ettik her şeyi. Bir yemin ettim ki dönemem. Yüzüldün ellerimden. Saldım kederlerimden. Cehennemde yansın bu deli. Bir yemin ettim ki dönemem. Seni versin. Vursunlar sana sevda yolları bana kurşunlar. Seni versinler ellere bana kurşunlar. Sana sevda. Sana sevdanın yolları.
sizi çok sevirəm Gəl atma o da məni yanına Qəşəng, qəşəng Çalaşım! Hey, hey!
səslənir. Və budur, növbəti bağ mövsümünün sonuna gəldik. Gələn həftə mütləq yenə görüşünüzə gələcək və musiqi davam eləsin. Özünüzü qoruyun. Kimdə vardır gözəlim səndə o cazibələr. Kimdə vardır?